Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətində növbəti iclası keçirilib. İclasa giriş sözü ilə akademik İsa Həbibbəyli açaraq tədbirin gündəliyi barədə məlumat verib. Sonra əməkdar elm xadimi filologiya elmləri doktora professor Qəzənfər Paşayev Azərbaycanda İraq-Türkmən araşdırmaları yekunlar və vəzifələri mövzusunda məruzə ilə çıxış edib. Qeyd edib ki, qədim tarixə və zəngin mədəniyyətə malik Oğuzları orta əsr müəllifləri Türkmən adlandırmışlar. İraqda yaşayan soydaşlarımız həm özlərini, həm də bizi Türkmən adlandırırlar. Professor Qəzənfər Paşayev Azərbaycan və İraq Türkmənləri arasında ədəbi-mədəni əlaqələrin qurulması sayəsində bir sıra addımların atıldığını, qədim tarixə keçmişə malik Azərbaycan-İraq ədəbi-mədəni əlaqələrinin inkişafında Azərbaycan Radiosunun Ərəb Verilişləri şöbəsinə işə dəvət olunan Kərküklü Sinan Səidin xüsusi xidmətləri olduğunu söyləyib. Həmçinin Azərbaycan-İraq ədəbi-mədəni mühiti ilə bağlı özünün müəllifi olduğu 20 kitab və onlarla məqalənin işıq üzü gördüyünü vurğulayıb. Sonra iclasda mövzu ilə əlaqədar müzakirələr aparılıb. Müzakirələrdə akademiklər Rasim Əliquliyev, Gövhər Baxşəliyeva, İradə Hüseynova, filologiya elmləri doktoru Əfsələddin Əsgər və başqalar çıxış edərək fikirlərini səsləndiriblər. Akademik İsa Həbibbəyli bildirib ki, professor Qəzənfər Paşayev uzun illərdir İraqda yaşayan türkmanlarla bağlı ciddi tədqiqatlar aparır. İraq türkmanlarının folklorunu, ədəbiyyatını, dialektologiyasını öyrənir və o ölkəmizdə kərküşünaslıq üzrə ən önəmli araşdırmacılardan biridir. Akademik İsa Həbibbəyli qeyd edib ki, İraqda yaşayan türkmanlarla elmi əlaqələrin qurulması akademiyanın yaxın perspektivdə qarşısında duran hədəflərindəndir və AMİA bu istiqamətdə üzərinə düşən vəzifələri məsuliyyətlə və layiqincə yerinə yetirəcəkdir. Daha sonra iclasda İraq türkmən ədəbi mədəni mühitinin tarixinin, dilinin, etnografiyasının və folklorunun daha geniş şəkildə öyrənilməsi və sistemləşdirilməsi məqsədilə AMİA rəyasət heyətinin qərarı ilə yeni yaradılan İraq türkmən araşdırmaları üzrə əlaqələndirmə şurasının tərkibi təsdiqlənib. Şuranın sədrliyinə akademik Teymur Kərimli, sədr müavinliyinə professor Qəzənfər Paşayev, üzvlüyünə isə tanınmış türkiyolog alimlər təsdiq olunublar. İclasda müzakirəyə çıxarılan növbəti məsələ ümumili lider Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar AMİA-nın nəşrləri haqqında olub. Sonra AMİA rəyasət heyəti aparatının elmi katibi filologiya elmləri doktoru Sərxan Xavəri Heydər Əliyevin çərçivəsində çap olunan kitabların siyahısını təqdim edib. İclasda AMİA rəhbəri tərəfindən rəyasət heyətinin üzvlərinə elmi bölmələrə, elmi müəssisə və təşkilatlara nəşr nəzərdə tutulan materialların vaxtında hazırlanması və çapı istiqamətində lazımi tədbirlərin həyata keçirilməsi istiqamətində işlərin davam etdirilməsi tapşırılıb. Daha sonra 2023-cü ilin sentyabr ayında AMİA-nın ümumi yığıncağının keçirilməsi haqqında məsələ müzakirə edilib. AMİA-nın ali idarəetmə orqanı olan ümumi yığıncağın iclasında akademiyada hazırda aparılan və gələcəkdə nəzərdə tutulan istiqamətlərin müzakirəsi gözlənilir. Daha sonra AMİA-nın dünyada ən mütəbər elm təşkilatı olan Beynəlxalq Elmi Şuraya tam hüquqlu üzv qəbul edilməsi haqqında məsələyə baxılıb. AMİA rəhbəri bu tədbirlərin davamı olaraq bu günlərdə akademiyanın nüfuzlu Beynəlxalq Elmi Şuraya tam hüquqlu üzv qəbul olunduğunu vurğulayıb. Akademik İsa Həbibbəyli həmçinin AMİA-nın Beynəlxalq Dünya Elmlər Akademiyasına üzvlüyü ilə bağlı məsələnin də yekunlaşmaq üzrə olduğunu söyləyib. Akademik İsa Həbibbəyli həmçinin iclasda Bolqarıstan Respublikasına səfəri barədə də məlumat verib. Rəyasət heyəti tərəfindən akademik İsa Həbibbəylinin Bolqarıstan Elmlər Akademiyasına səfəri çərçivəsində imza alınan əməkdaşlıq müqaviləsi və keçirilən görüşlər yüksək dəyərləndirilib. Aidiyyət institutlara müvafiq tapşırıqlar verilib. Bundan əlavə iclasda Azərbaycanın tədqiq və tətəbbü cəmiyyətinin yaradılmasının 100 illik yubileyi ilə əlaqədar AMİA-nın tədbirlər planı təsdiqlənib. Rəyasət heyətinin iclasında bu ilin sentyabr ayında Nobel mükafatına həsr olunmuş Nobel mükafatına aparan yolun dərsləri, mif, ziddiyyətlər, uğurlar və perspektivlər mövzusunda elmi konfransının keçirilməsi qərar alınıb. Sonra mövcud daxili imkanlar hesabına əlavə maliyyə vəsaiti tələb olunmadan müasir çağırışlara uyğun olaraq AMİA-nın bir sıra elmi müəssisələrində struktur dəyişiklikləri aparıldığı barədə məlumat verilib. AMİA-nın Şəki Regional Elmi Mərkəzinin strukturunda mövcud şöbələrin bazasında tarix, arxeologiya və epiqrafiya, habelə ədəbi mədəni mühit, folklor və etnografiya şöbələrinin yaradılması məqsədə uyğun hesab edilib. Eyni zamanda AMİA-nın Abbasqulağa Bakıxanov adına tarix institutunda ümumi tarix şöbəsinin bazasında dünya tarixi şöbəsinin yaradılması, AMİA-nın arxeologiya, etnografiya və antropologiya institutunun çöl tədqiqatları sektorunda bazasında çöl tədqiqatlarının monitorinqi və qiymətləndirilməsi şöbəsinin yaradılması qərarı aldı. AMİA-nın folklor, əlyazmalar, tarix, arxeologiya, etnografiya və antropologiya, fəlsəfə və sosiologiya, dilçilik, eləcə də memarlıq və incəsənət institutlarında daxili imkanlar hesabına elektron xidmətlər şöbəsinin yaradılması haqqında qərarlar qəbul olunub. O cümlədən Məhəmməd Füzuli adına əlyazmalar institutunda elmi bibliografik informasiya təminatı və oxuculara xidmət şöbəsinin ləğv edilməsi və bu qurumun bazasında elmi xidmət şöbəsinin yaradılması, eləcə də
Yazmalar İnstitutunda və Arxeologiya, Etnografiya və Antropologiya İnstitutlarında daxili imkanlar hesabına kitabxananın yaradılması haqqında qərar verilib. Eyni zamanda Akademik Kemal Talıbzadənin 100 illik, Akademik Arif Məlikovun 90 illik və Akademik Timur Kərimlinin 70 illik yubileyinin keçirilməsi Amyanın Akademik Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun şöbə müdürü Elnur Mustafayevın Türkiyəyə göndərilməsi və Tarix İnstitutunun elmlər doktoru hazırlığı üzrə 1-ci kurs dissertantı tarix üzrə fəlsəfə doktoru Bayram Quliyevin öz xahişi əsasında dissertantura təhsilinə xitam verilməsi qərarı alınıb. İclasda qeyd olunan məsələlər ətrafında akademiklər Arif Əşimov, Rasim Əli Quliyev, İradə Hüseynova, Gövhər Baxşəliyeva, İsmail Hacıyev, Fuad Əliyev, fizika riyaziyyat üzrə fəlsəfə doktoru Yusif Şükürlü, tarix elmlər doktoru Zemfira Hacıyeva və başqaları çıxış edərək fikir və təkliflərini səsləndiriblər. Leyla Naimi qızı Fərid Əşimov, Vaqif Vahabzadə, Elm TV.